mənəvi deyil, eyni zamanda maddi sərvətləriyle zəngin bir ölkədir. Yeraltı sərvətimiz olub, bizi yer üzərində tanıdan məhz neftimizdir. 1872-ci ildə neft sahəsində intizam sisteminin qərbi ilə bu sahəyə qoyulan xarici kapital artdı. Həmin dövrdə milli kapitalizmi təmsil edən burjuasiyanın nümayəndələri yetişdi. Hacı Zeynalabdin Tağıyev, Ağa Musa Nahiyev, Murtuzan Muxtarov bu şəxslərdən ən çox tanınanlar idi. 19-cu əsrin 70-ci illərində İsveçin Nobel qardaşlar şirkəti Bakıda yaradıldı. Nobellər tezliklə başa düşmüşlər ki, bu sahədə uğur qazanması üçün əsaslı islahatlar daşınmalıdır. Həmin dövrdə neft çələklərlə daşınırdı. Bu da sənayeçiləri çələk istehsalçılarından az salırdı. Bu vəziyyəti müşahidə edən Ludwig Nobel təklif edir ki, mədəniyyəci limanlara və ya zavodlara birləşdirən neft kəməri inşa edilsin. Lakin sənayeçilər onun bu təklifi ilə razılaşmadığından Nobel 1878-ci ildə öz kapitalı ilə neft kəməri inşa etdirir. 1877-ci ildə Zoroastr adlı gəminin inşası ilə dünyada ilk neft daşıyan tanker məhz Azərbaycanda istifadəyə verilir. İsveçin Nobel qardaşlarından az sonra 19-cu əsrin 80-ci illərində Fransanın Rothschild qardaşlar şirkəti Bakıda məskunlaşdı. 1883-cü ildə Bakıdan Avropa ölkələrinə neft və neft məhsullarının, əsasən kərəstinin daşınmasında mühüm rol oynayan Bakı-Batumi dəmir yolunun tikintisi tamamlandı. SSRİ dövründə neftimizdən geniş şəkildə istifadə üsulları yaradılmışdı. İkinci Dünya müharibəsi illərində Baltik dənizdən Qara dənizə qədər uzanan cəbhənin tələb etdiyi bütün benzinin 80%-ni, sürtki yağlarının 90%-ni Azərbaycan təmin edirdi. Müstəqillik illərində Ulu Öndərin neftin inkişafı üçün atdığı addımların verdiyi qərarların bariz göstəricisi 1994-cü ilin 27 sentyabrında 7 ölkənin dünyaca 11 neft şirkəti ilə imzalamış olduğu əsrin müqaviləsi olmuşdur. Müasir dövrümüzdə Ulu Öndərin siyasəti onun uğurlu davamlısı İlham Əliyev tərəfindən davam etdirilir. 2006-cı ildə Bakı-Tbilisi-Ceyhan neft kəmərinin inşasının başa çatdırılıb istifadəyə verilməsi məhz İlham Əliyevin dövründə həyata keçirilmişdir. İllər ərzində Yecin dənizinin kərcindən çıxarılan neftimiz uğurumuza aparan yolda əsas bələdçi oldu. Ordunun silah və texnikanın gücləndirilməsində əsas yardımçıya çevrildi. Mən bir şagird və Azərbaycanlı olaraq öz dövlətim və onun uğurları ilə fəxr edirəm. Çünki mənim dövlətim yalnız siyasi xəritədə bir ölkə deyil, milyonlarla insanın, tarix yazan qəhrəmanların, zəfər qazanan ordunun və bəşəriyyətə töhfə verən bir xalqın məskənidir. Ümumilli liderimizin uğurlu davamçısı Cənab Ali Baş Komandanın rəhbərliyi və müzəffər ordumuzun şücaəti ilə 2020-ci ildə 44 günlük vətən müharibəsinin Azərbaycanın qələbəsi ilə yekunlaşması ölkəmizin möhkəm təməl üzərində gündən-günə inkişafının bariz göstəricisidir. Bu referatı yazarkən ümumilli liderimizin beynində dolaşan kəlamı ilə referatımı sonlandırmaq istərdim. Mən həmişə fəxr edəcəm. Bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Üzərinə doğru uzanan əzəmətli neft daşlarının əsası 70 yaşlı qocama buruqla qoyulur. Neft və milyonlar səltənəti Bakı 20-ci əsrdə mürəkkəb taley yaşadı. Neft hər yeni dönəmdə ölkənin müqəddəratını həll edən başlıca amil oldu. İkinci Dünya müharibəsində faşizmlə mübarizə aparan Sovetlər dövlətinin az qala bütün hərbi texnikası Azərbaycanın xam neftlə hərəkətə gəldi. Müharibədən dərhal sonra iqtisadiyyatın əsas intellektual potensialı Xəzərin dərinliklərində gizlənmiş zəngin neft yataqlarının aşkarlanmasına yönəldildi. Teşekkürler Saadet, teşekkürler Kübra. Her ikinizin təqdimatına görə təşekkür ederim ve buyurun yerinize geçebilirsiniz.